cinsiyyətini dəyişərək qadın olan Selin Cığırçı və futbolçu həyat yoldaşı Gökhan Ciran'ın əsker yoldaşı olması xəbərləri gündəmi zəbt edib. Oxu az xəbər verir ki, Tuzla Spor'da oynayan Gökhan Cira və Galatasaray'ın kapitanı arasında oyundan sonra yaranan dava qalmaqalla səbəb olub. Davadan sonra Selin ilə Gökhan'ın əskərlik yoldaşı olması Twitter'də gündəm olub. Ortaya atılan iddia qısa zaman ərzində trendə çevrilib. Bir çox izləyicilər məsələ ilə bağlı maraqlı paylaşımlar edib. Həyat yoldaşı ilə Twitter'də trend olan futbolçu onlar haqqında yazılanlara öz etirazını bildirib. Heç vaxt məni həyat yoldaşımla vurmağa çalışmayın. Ölənə kimi onun arxasındayam. Onun haqqında mənə nəsə deyən olsa cavabını alacaq. Ona daha artıq şeylər edəcəm. Hər kəsin də bunu bilməsini istəyirəm. Özünü kişi hesab edənlər sözlərini üzmə desin. Qeyd edək ki, bloger oktyabrın 28-də futbolçu Gökhan Cira ilə ailə həyatı qurub. Selin toyda 3 gəlinlik geyinib. Gəlinliklərdən birinin çəkisi 40 kiloqram olub.